Azərbaycanda həyata keçirilən məqsəd yönlü iqtisadi islahatlar, yaradılmış əlverişli biznes və investisiya mühiti dünyanın inkişaf etmiş ölkələrindən Azərbaycanın sənayesində xarici investisiya qoyuluşunun həcminin artılmasına zəmin yaradır. Elə Gəncədə həyata keçirilməsi planlaşdırılan yeni alüminium zavodu layihəsi də bu potensialın reallaşdırılması istiqamətində mühüm addımlardan hesab edilir. Yeni layihəyə əsasən müasir isti yayma texnologiyalarının tətbiqi ilə yüksək marjalı məhsullar istehsal olunacaq. Bu, Almanya'nın Əlvan Metallurgiya sənayesinin aparıcı şirkətlərindən birinin alüminium istehsalı üzrə yeni yaradılacaq müəssisəyə investisiya qoyması hesabına mümkün olacaq. Yeni zavodun qurulması ilə əlaqədar yeni təkrar emal zavodu qurulacaq, eyni zamanda növbəti mərhələdə yeni elektroliz zavodu qurulacaqdır. Bununla da ölkə üzrə alüminium istehsalının həcmi 105 min tona çatdırılacaqdır. Yeni zavodun qurulması üçün 451 milyon 200 min dollar investisiya qoyulacaq. İki mərhələdə icra ediləcək layihənin birinci mərhələsi üzrə daha az elektrik tələb edən təkrar emal sahəsi və müvafiq avadanlıqların qurulması. İkinci mərhələdə isə elektroliz zavodunun tikintisi və istiyayma prosesinin təşkili nəzərdə tutulur. Bu, alüminium sənayesinin inkişafı, rəqabət qabiliyyətinin artırılması və ixrac imkanlarının genişləndirilməsini təmin edəcək. İstehsal olunan məhsulların 70% Amerika Birləşmiş Ştatlarına, 30% isə Avropa ölkələrinə ixrac olunması gözlənir. Ümumiyyətlə, alüminium sənayesi son zamanlar çox inkişaf edir. Belə ki, dünya alüminium bazarına fikir versək, bu təqribən 234 milyard dollar təşkil edir ki, bu da ümumi əlvan metalların istehsalı üzrə olan dünya 500 milyardlıq həcminin 45%-ni təşkil edir. Yəni, bu bazarda böyük bir yer var və Azərbaycan bu bazarda öz layiqli yerini tuta bilər. Hazırda da müəssisədə istehsal olunan məhsulun 99% Made in Azerbaycan brendi ilə 20-yə yaxın xarici ölkəyə ixrac edilir. Bu məhsullar tikinti, maşın qayırma, qida qablaşdırılması, elektroenergetikada və digər sahələrdə istifadə olunur. Alüminium xəlitələri içərisində demək olar ki, 9 seriya var Amerikan markalamalarına görə. Bunun biz ancaq 3 bütöv, bir də 5-ci seriyadan müəyyən markaları istehsal edə bilirdik. Amma həmin bu yeni layihə ilə artıq o 9 markanın 9-unda, 9 seriyanın 9-unda bütün markaların istehsal eləmək gücündə olacaq. Hazırda müəssisədə 1242 işçi çalışır. Yeni alüminium istehsalı zavodunun qurulmasından sonra isə 800-dən çox yeni iş yeri yaradılacaq. İlkin hesablamalara görə layihənin birinci mərhələsi 2-3 ilə başa çatdırılacaq. Əli Rzayev, Rövşən Elyasov, Xaliq Qurbanlı, Fuad Quliyev, ATV Xəbər.